Hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Bayılda Bulvar Rezidensiyadan sizləri salamlayıram. Bu möhtəşəm kompleksdə 65 kvadrat metrdən ibarət 17-nin 14-cü mərtəbəsində bir otaqdan iki otağa düzəlmə mənzili təqdim edirəm. İlk olaraq mənzilin mətbəx, studiya, qonaq otağını görürsünüz. Və məndən soruşsaz ki, bu mənzilin ən özəlliyi nədir? Vaxt itirmədən mənzilin sizə mənzərəsindən danışaram. Bayıla açılmış çox möhtəşəm mənzərə, Rio de Janeiroya bənzəyən bu panorama mənim fikrimcə əvəzsizdir. Bura mənzilimizin geniş və çox gözəl təmir olunmuş yataq otağı hissəsidir. Yataq otağından qonaq otağında olduğu kimi eyvana çıxışı var. Kimi mənzildə solda hamam otağı yerləşir. Çox möhtəşəm təmir olunub. Bütün aksesuarlar quraşdırılıb. Mənzil çıxarışlıdır, dövlət ipotekasından yararlıdır. Start qiymət 230 min manatdır. Ətraflı məlumat üçün səhifədəki nömrəmizdən əlaqə saxlaya bilərsiniz. Xeyirli olsun.